Rövnəq Abdullayev, Azərbaycan Dövlət Neft Şirkəti və AFFA-nın prezidenti, Milli Məclisin deputatıdır. Azərbaycanın neft sahəsində ən yüksək postu tutan Abdullayev haqda mətbuatda ən çox danışılan mövzu onun öz ətrafında qohumlarından ibarət şəbəkə yaratmasıdır. 12 ildir ki, Azərbaycan Dövlət Neft Şirkətinə rəhbər olan Rövnəq Abdullayevin adı tez-tez mənimsəmə və korrupsiya hallarında çəkilir. Onun rəsmi maaşının nə qədər olduğu heç vaxt açıqlanmayıb. Rövnəq Abdullayev 1965-ci ildə Naxçıvanda doğulub. 1989-cu ildə isə Moskva İnşaat Mühəndisliyi İnstitutunu bitirərək neft daşlarında işləməyə başlayıb. Vəzifəyə gəldikdən sonra isə qohumlarından ibarət şəbəkə yaratdığı bildirilir. Azərbaycanda korrupsiyaya qarşı mübarizə haqqında qanuna əsasən, dövlət rəsmilərinin yaxın qohumları onların nəzarətindəki mövqelərdə işləyə bilməz. Belə bir hal baş verərsə, qohumlardan biri 30 gün ərzində istefa verməlidir. Buna baxmayaraq, Rövnəq Abdullayevin yaxın qohumları dövlət neft şirkətində yüksək vəzifələrdə çalışır. Hətta bəzilərinin tikinti, dəniz hava daşımaları, idarə etmə və neft layihələrinin satışı ilə bağlı biznesi də var. 2013-cü ildə Global Witness Beynəlxalq Araşdırma Təşkilatı yazırdı ki, özəl şirkətlər Azərbaycan neftindən milyonlarla dollar qazanır. Bu şirkətlərin sahiblərinin kim olduğu isə bilinmir. Lakin Beynəlxalq Araşdırma Təşkilatları onların əsli sahiblərindən bəzilərini üzə çıxarıb. Bir adam deyə bilməz ki, neft şirkətinə kimin xahişi ilə kimin zəlamləyinə girə bilir. Şəxsən özümdə xahiş eləmirəm. Rövnəq Abdullayevin oğlu Rəşad Abdullayev. 24 yaşlı Rəşad keçən il İstanbulda sərxoş halda saxlanılması və sürücülük vəsiqəsindən məhrum edilməsi ilə gündəmə gəlmişdi. Lakin bu, mediada onun adının hallandığı yeganə hal deyil. Rəşad Abdullayev Türkiyədə tək başına 5-dən çox şirkətin sahibidir. Hələ 17 yaşında olarkən Rəşad Abdullayev İstanbulda Sokar Trading şirkətində işləməyə başlayır. Sahib olduğu şirkətlərdən biri Alfa Roger Holding-in isə Bakıda filialı da var. Eyni ünvanda Rəşadın bacısı və Rövnəq Abdullayevin qızı olan Sevinc Abdullayevanın da AS Building şirkəti qeydiyyatdadır. Bəs bu ünvan kimə aiddir? Adəm Əliyev. Adəm Əliyev Rövnəq Abdullayevin qaynatası və eyni zamanda dayısıdır. O, Dubayda qeydiyyatda olan Bahar Enerji Limited adlı neft şirkətinin sahiblərindən biridir. Bahar Enerji Limited Azərbaycan neftindən ən böyük pay götürən xarici şirkətdir. 2009-cu ildə İlham Əliyevin sərəncamı ilə 2 neft mədəni istifadəyə verilir. Müqaviləyə əsasən bu mədənlərdən gələn gəlirin 80%-i Bahar Enerji Limited, 20%-i isə Sokarın payına düşür. Bugünə qədər dövlət neft şirkəti ilə imzalanan heç bir müqavilədə xarici şirkətin payı 50%-i aşmayıb. Sokarın həyata keçirdiyi beynəlxalq əməliyyatlarda Adəm Əliyevlə birgə daha bir nəfərin adı çəkilir. Bu, gənc biznesmen Anar Əliyevdir. Global Witness Beynəlxalq Araşdırma Təşkilatı yazır ki, onun Sokarla bağlı 50-yə yaxın biznes sövdələşməsi var. Anar Əliyevin Rövnəq Abdullayevin dayısı oğlu olduğu deyilsə də, özü bunu inkar edir. Anar Əliyev Azərbaycanın xarici bazara çıxardığı xam neftin 60%-ni satan şirkətin sahibidir. Onun təkcə bu şirkətdən qazancı 100 milyon dollardan artıqdır. Göründüyü kimi, Azərbaycanın neft sənayesi Rövnəq Abdullayev və qohumlarının əlində cəmlənib. 2014-cü ilin məlumatına əsasən, onların idarəçiliyi altında 61 min işçi var. Bəs Azərbaycan neftçisi bu idarə etmədən razıdır? Son 3 ildə 59 neftçi iş şəraitində həyatını itirib. Müqayisə üçün deyək ki, 260 min işçisi olan Böyük Britaniyanın neft sənayesi 2014-2016-cı illərdə cəmi 2 neftçi itirib. Bəs iş prosesi zamanı xəsarət alan və dünyasını dəyişən neftçilərin kompensasiyası necə ödənir? 2015-ci ildə Sokarın günəşli yatağında baş verən yanğından sonra Əmək və Əhalinin Sosial Müdafiə Naziri Səlim Müslümov bildirdi ki, həyatını itirmiş neftçilərin ailələrinə 80-140 min manat həcmində kompensasiya ayrılacaq. Bəs neftçi ailələri həqiqətən də o kompensasiyanı ala bildilər? Maddi yardımın verilməsinə uyğun olaraq işçi vəfat etdikdə
işçinin ailə üzvlərinin birinə əmək haqqının 20 misli qədər, yəni təzminat ödənilir. Əgər işçinin uşağının 18 yaşına həddi buluğa çatana qədər əmək haqqının 2.5 misli qədər hər ay ödənilir və əgər işçinin övladı hər hansı bir universitetdə təhsil, əyani təhsil alırsa, bu da onun 23 yaşa çatana dək, yəni 2.5 misli qədər əmək haqqının 2.5 misli qədər təzminat ödənilir. Bu sözlər bilinsin ki, bu yalan sözdür. Bizə heç kim pul verməyib bu qədər. Mən balamı pula dəyişməyəm. Mənim balam mənim üçün əzizdir. Mənim balamdır mənim üçün. Mənə heç verməyiblər. Düz deyə versələr balaları üçün. Balalarına lazımdır. Mən deməyəm, balaları yaşamalıdırlar. Amma yoldaşı yaşamalıdır. Biz sonra tələb edəcəyik ki, bu niyə olubdur, kim günahkardır, biz indi hal-hazırda güclü axtarış istəyirik əvvəlki kimi, indi yoxdur, qərargah hazırdan gəlirik, deyirik bir nəfər, bura gəlirik, deyirik 4 dənə götürəcəyik. Müraciət edək, bilsinlər, 80 yaşlı ananın gözləri yoldadır, ölürəm. Bunu yuxarıda olanlar qoy bilsinlər, başa düşsünlər, anlasınlar, inqilabın 80 yaşlı anasının gözü yaşdırdı.